sir. Sennati sir, sonu var bana. Hiç yana gitme. Durmuşam burada. Gelirsiniz gelin. Gözdeyim sizi, yoksa gideyim. Başa düştüm, yavaş. Ali! Ali! Salam doktor. Salam Melek. Ne kanmaz adamsız. Seni şerefe demişem ki delikanlı bizim çili. Bu zehir maruz dilimizde yazılımda. Ne kanmaz adamsız. Ben ölüm birinci defa geçirdim. Buna ne olup böyle? Söyle ben de. Говорю обо всех. Я говорю о форме, о контакте, о отношениях. Я говорю о Боге, дьяволе, аде, рае. Ты понимаешь меня наконец? Не могу понять. Дефтер башмуза. Не дефтер вар, не серлери. Вай, бизим алмуза. Ты знаем, сен Аллах. Хада. Мусливет дие. Ну ладно. Make the bet. Делайте свои ставки. Это что у нас? Это что у нас? Это Дайм Мартини. Поставлю никель. Дайм это предел Мартини. Ну хорошо, поставлю Дайм. Это не Дайм Мартини. Булара бахай, кефтедлери. Вот что такое Дайм. Да ладно, сядь, сядь, только успокойся, все правильно. Не сяду, не сяду, я хочу, чтобы кто-нибудь что-нибудь сделал. Uç buradan!
O da bile. Rima! Rima var! Bakımda! Rima! Benim kesin gözüm! Pencereden taş gelir, hımar gözen yaş gelir. Ay ben bak seni bana verseler. Ne yor nefes ole. Allah'a da hoş geler. Ay beri bak, beri bak. Ay beri bak, beri bak. Sen bana verseler. Ay beri bak. Allah'a da hoş geler. Ay beri bak, beri bak. Beri bak, ay beri bak. Ne nefes ole. Bak, ay beri bak, beri bak. Ya beri beri bak, beri bak. Ola açıp kızıl gölleri. Ben buram tepe. Yoldan el yer. Ay beri bak, beri bak. Kızın şirin dilleri. Ay beri bak. Голубенький такой, это хотите сказать? Вы это хотите сказать? Так, что вы со мной общаетесь, да? Так, что ли, да? Они все комплистуют, мистер Хартер. Это что, новость, что ли? Рыба! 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 Не надо, мистер, я только хотел помочь вам. Если не хотите, пожалуйста. Я только хотел... Beyler, buradaki kralların canını... İşte. Mahan olma. Salam. Doktor, BMT'ye de Clinton'a yazdığım erzelerdi. Ne vakit gönderiyor bunlar? Sonra, sonra. Salam meleğim. Salam, salam. Doktor, salam. Salam, salam. Salam meleğim doktor. Eşk olsun. Hemşehrisiz olmasın. Vallahi hiçbir şey eylememişim. Üç gündür diyanıp derben bir yerinden. İstedim sadece çıkardım. Çık bayra! Ramiz. Minaybriklere şarap doldurun. Şarap doldurun. Şarap doldurun. Şarap, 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 şarap. Bayandaz döşüyün. O gelen yola gelsin kadınlar, salsın golgola, gelsin rekkaseler, teze paltarı paşaya gösterir. Ülkenin varın, bütün adamları çağır ver haber. Onu aldadım ben, belçe bir teher. Minadişlere şarap doldurun, şarap doldurun, şarap doldurun, şarap, şarap, şarap. Gel ayakır koyun bu isyanlara, her gün bir musibet doğur hanlara. Miyabi şerap, şarap doldurun, şarap doldurun, şarap, şarap, şarap. Doğrudur düşmeni neyneyim fakat, indi sülhe girmek eyni mesahat. Miyabi şerap, şarap doldurun, şarap doldurun, şarap doldurun. Şarap, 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 şarap doldurun. Şarap, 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 şarap. Şarap, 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 bir şeyi ne kadar tekrar etmiyorlar. Azman Medov.
Bəli, doktor. Neçə dəfə demişəm. Baxmaram ki, təzə işləyirsiniz. O qorxusundan oxuyur. Ona son dərəcə diqqətli olmaq lazımdır. Valla, doktor, mən ona heç bir söz deməmişəm. Her şey yaxşı olacaq. Dayan! Doktor geldi! Otur geldi! Otur geldi! Hanım sakin! Dayan! Geçin, ne oldu? Bitti! Bitirdi! Buyurun bakın! İki sahənin kvadratları cəmi qüvvəyə bölünən kütləyə bərabərdir. Bu da M kütlə, Y enerji. Bu da qaldırıcı qüvvə. Təbrik edirəm. Bu saat sənədləri hazırlayıb göndərirəm Nobel mükafatları komitəsinə. Evrika! Salam, Aşkın. Salam, salam. Aaa, bu nə iş belə? Nə bilim? Bəlkə sən... Yox, mən yoxum, mən yoxum. Nə olub ona? Nə bilim? Yox, mən yoxum, mən yoxum. Qəribədir. Yaxşı, mən özüm. Çəkil ələ. Qapırır! İşittiniz? Sen de bəs nə ırıldadın da? Nə gündədir buralar? Bu niyə belə eləyir? Sözün qısası, hər kəs öz evinə. Zarafat eləyirsiniz, doktor. Nuş olsun. Deyən görmə, heç olmağın yeridir. Nə deyir, kimin evinə gedin? Kim geçsin? Gedin. Evinizə. Necə yəni? Necə yəni gedin evimizə? Bu nə sözdür? Qışqırmayın. Qışqırmayın. Çox sadə sözdür. Mən hər şeyi sizə başa salam. Xəstələri müalicə eləməyə dərmanımız var. Yoxdur. Xəstələrə nə gezdirəcəyik? Ərzağımız var. Yoxdur. Bugün son ümidim də kəsildi. Getdiyim yerdə üzümə dedilər ki, pul olmayacaq. Yoxdur, heç gözlənilmir də. Mən qapı-qapı dilənməkdən yorulmuşam. Sizinlə vacib məsələlərinizi həll edə bilməyəndə mən xəcalətim, mən yerə girirəm. Axı, biz necə həkimik ki, xəstələrimizi sağalda bilmirik. Hə? Ona görə mən baş həkim kimi belə qərara gəldim ki, hamınız gedin, xəstələri də bırax. Doğmalarına zəng vurun, dəlib aparsınlar. Olmasa özünüz avtobusa mindirib yola salın. Yaxud aparıb evlərini ötürəm. Bir sözdən hamınız gedin! Gedin! Əgər xəstə yoxdursa, həkim də lazım deyin!
sözümü kurtardım. Salam. Gidin. Gidin! Deyəsən, valla. Heç bilirsən, saat neçədir? Hara hazırlaşırsan? Bu gecə vaxtı hara gedirsən? Dayan, Asim. Heç olmasa ayqablarını giydin. Atoz valla dəlilicəyilir. Dəlixananı öz doğma evi sayan adamdan hələ çox şey gözləmək olar.
Ay, gidin yatın. Ne sürünürsen, Teres! Sana biraz da çelt ol. Çelt! Siz kime lazımsınız? Sabahınız xeyir. Bəs siz niye gelmişsiniz doktor? Akşam ben kapını döyürəm. Harada itib batmışsam. Hehehe.
Siz orada neyinizsiniz? Arşivelliyiz. Bu nedir böyle? İğne tırıkı. Görünür. Damara vuranda dillenip düşüp bura. Gıt gıt. Bir bağlama morfi yoka çıkıp. Temtese. Bir bağlama. Ağız dolusu. Ben onu hamdan. Hamdan gizledirdim. Ah, bu nece olabilir? Dünen burada bir hengame vardı ki. Haberim var. Bilirim. Bilirim. Bilirsen onları hellem gellem işlere koşmak asan mesele değil. Çünkü onlar uşak kimi saftılar, temizdiler. Elendi, ben sonunda biz ne diyeyim? Ne? Ne diyeyim biz? Gece ne diyeyim? Herhalde elimizi koynumuza koyup oturabilmerik. Aktarmak lazım. Belki bizim işçilerden biri... Olabilmez! Yok yok yok, olabilmez! Yok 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 yok, olabilmez. Başla! Başla, başla. Demeli böyle, gideyim benim otağıma, orada birlikte onların hastalık kitapçılarına bakarız. Ah, orada onların ünvanları var. Diş sivlerine gider. Başka çaremiz yoktu, bu morfi meselesi değil. Sen gireyim bunu anlayasan. Vacip değil ki bir yerde gidek. Siyahını yarı böler, yarısına sen gidersen, yarısına ben. Gel. Gel lan Masum. Gel lan. Bir taş at. Bir taş üstte. Bu işin üstünde hamımız güdazak edebiliriz. Bilirim, boşa düşüremez Meliç. Bu işten kan gelir. Öyle de gelir, gelir. Thank you.
Son günler yaman narahat edin. Yüreğime dammıştı ki nasıl olacak? Garibedi. Sen nereden geldin? Göyden düşmüşüm. Senin haberin yoktu. Neçe gündür ki arkanıza gezerim. Aa, demeli sen idin beni adım adım izleyen. Ve sonunda niye yakınlaşmırdın? Ne diyeyim? Hiç bilmirdim ki görüşümüz nece olacak. Nece olabilirdi? Aklın çaşın. Delinin biri deli. Düz diyorsun. Deliyim. Eybi yok. Bundan sonra ben özüm seni izleyeceğim. Kulağını aç, yaxşı işin. Bir de sen benim yanımdan bir attım da kenara atsan, onda özbektinden küs. Beni daha görmeyeceksen, dedi hoşuna gelmiyor. Bir sözle aklını başına yık. Danıştık. Diyesin ah, ben yavaş yavaş kocalırım. Hatıralar beni hiç vakit terk etmiyor. Hiç vakit. Yadında da burada bana şiir okuyardın. Dekimin nefesi, dodakları, bahar etri getirip... ...benim bu küçük tenha otağıma... Ağlayan kimdi? Belki yüreğindi. Yok, yüreğin değil. O hiç vakit ağlamır. Kara pencereler mene ölü gözlerle bakır. Ben artık burada özgeyim. Al! Al! İman babi!
bacımızda işin olsa, beynimi dağıtarıq küçük. Onun beyni hardadır? Baştan xarabdır. Gel getdik. Bırak deyirəm sənə. Əl vurma mənə. Emin! Emin! Gel bir neynəndir. Gel maşına görüm, gel. Əl vurma mənə. Birçə dəlmək çatmırdı. Yaxşı yardım var. Sən eylə. Valla yoxdur. Sən eylə, sən eylə. Evdə danışacağım. Sən bir neynədir. Otur, otur. Sür getdik. Gözümüzün qabağında adam öldürürlər. Siz elə baxırsınız, güya tamaşadır. Biz nə bilək, nəyə görə öldürürlər? Bəlkə oğrudur, quldurdur, neyimizə lazım? Bəlkə o yaramazlar liyaqətli bir adamı öldürürlər. Bu heç ağlınıza gəlmir. Nənə bax, çox dil-dil otursan ha. Elə eləmə düşüm, səni də o kökə salım. Dirdik. Vallah bu günahdır. Doktor, ben yenə də sizin yanınıza düşmüşəm. Mən bura təsadüfən gəlmişəm. Özə sənə psixiatr yox, travmatoloq lazımdır. Yaxşı. Psixiatrın əlinə düşməkdənsə, pis travmatoloqun xəstəsi olmaq məsləhətdir. Bu halda da zarafat edirsən, bizə xəbər veriblər ki, sizin xəstəxanada bir yeşik morfi yoxa çıxıb. Bir yeşik yox, bir vagon. Zarafı da deyirsiniz. Təfəmin? Siz yaxşı bilirsiniz ki, xəstəxanada bir ampula morfin itməsi nə deməkdir? Bilirsiniz belə, bax balaca bağlama idi, bax balaca, harasa qoymuşdum. Sonra kabinetdə aləm qarışdı bir-birinə, tapa bilmədik. Vallahi ağlıma belə sıxışdıra bilmirəm. Bir qutu morfi, nə sizin cib dəsmalınız deyil, nə də sizin eynəyiniz deyil ki, hara gəldi atmışsınız. Uşaq azadsız bir, hə? Mən xahiş edirəm. Mən xahiş edirəm, mənimlə bu cür danışmayın. Əvvəla o morfini mən qəbzdən almışam və bütün məsuliyyətini mən cavab verməyə hazıram. İkincisi, bu bizim şəxsi işimizdir. Yox, qeyr. Siz səhvəliyirsiniz. Bu isə bizim işimizdir. Biz narka biznesi qarşı mübarizə aparırıq. Amma siz səhnəkarlıq etmişsiniz. 3C, 226-cı maddə ilə. Yox, əgər sizin adamlarınız onu oruyub Qarabazada satırlarsa, onda 7 ildən 10 ilə kimi. Həmin maddənin ikinci hissəsi ilə. Siz cəfəngiyyət danışırsınız. Mən bütün məsuliyyətimlə bildirirəm ki, siz bizim kollektivə qara yaxırsınız. Mən hər bir dərmana görə də, hər bir işimə görə də məsuliyyət daşıyam. Yalnız öz adınızdan danışın. Bir də ki, morfin içməsini bizə siz yox, başqaları nəcib, ləyaqətli adamlar xəbər verirlər.
yaş qalalım kənara. Deyəsən darıxırsınız. Heç darıxmayın, biz elə çox şey araşdıracaq. Ha, yadıma düşdü. Bağı, nasıl pullarla geçirmişsiniz? Mənim bağım yoxdur. Var, var, bilirik, hamısını bilirik. Yaşı olmasın. Bəs xarici maşınlardandır, ha? Vallah, mənim maşınım da yoxdur. Arvadınıza tez-tez xarici gedir, bilir, hamısını bilirik. Hamısını, hamısını. Mənim arvadım biləcərdən o yana heç yeri tanımır. Nə arvadıdır? Olsun. Ben sizin de sağlaşmıram. Görüşecek. Hükmen görüşecek. Atsanız tullanacak.
misiniz doktor? Arif, sana vacip sözüm var. Senin hesaplamalarını bir de yoklamak lazımdı. Orada hiç şu yanılmak olmaz. Sen kim onu bilirsen? Arif. Doğrudan da güzeldi. Güzeldi. İnsanlar daima uçmağa can atır. Onlar özlerini anlayandan, dərk eləyəndən həmişə uçmaq həvəsiylə yaşayırlar. Göy yüzündə süzmək, axı bu çox gözəl bir doktor. Gözəldir. Bilirsiniz, hamı elə fikirləşir ki, mən qanmıram. Amma mən onları gördüm. Onlar istəyirlər ki, mən özüm atım tiketki olum. Niçin? Vallahi mənim onları yazığım gəldi. Axı bu işlərdə mənim nə günahım var, doktor? Çox qəribədir. Axır vaxtlar neysə mən də tez-tez uçuram yuxularımda. Onlar mənə gülürlər. Siz də mənə gülürsünüz. Abinaha yerə doktor. Mən uçacağım. Mütləq uçacağım. Bax, onların acığını uçacağım. İnanın. Əlbəttə, indi uçmaq arzusunda olanlar çox azdır. Necə deyim sənə? Onlar bir növ öz çərçivələrindən kənara çıxa bilmirlər. Daha doğrusu, çıxmaq istəmirlər. Necə deyim, indi mənə başa düşdün?
demeydi. Buyurun maşına. Aziz Asim Aliyeviç. Bu o demeydi ki siz benim aziz konağımsınız. Buyurun. Müzeye bu sizsiniz. Bəli, bəli. Ne garibə təsadüf. Yoksa siz elə bilirsiniz ki, dəlilər ancaq metroda dilənməlidirlər. Xahiş edirəm. Heç ağlıma gəlməz ki. Buyurun, buyurun. Yaxşı nə deyirəm ki? Gözlerimle görmeseydim inanmazdım. Maraqlıdır, bunlara necə nail olmuşsunuz? Burada çetin bir şey yoktu. Başladım ticarete, elim götürdü. Aha, şimdi bir neçə firmam var. Pul da Xəzər kimi. Gerek axmaq olasan ki, onları yığmayasan. Belə, indi mənzilim, barım, ofisim, arvadım. Məşhur ya. Başa düşürsün de. Orada ne çərənləyir? Ah, onun əlavəndən xərc ola bilər. Onsuz da o pulların tən yarısını götürüb qoyub cibinə. Bura bax, mənim adımdan ona de ki, əgər mənim namizədliyim üçün imza toplamasa, mənə səs verilməsinə şərait yaratmasa, bir də gözümə görünməsin. Hara istəyir çıxıb getsin. Çukotkaya geçse daha yaxşı olar. Onu orada aktarmak fikrine düşmərəm. Vəssalam, vəssalam. Ona denen bir de mənə zəng eləməsin. Yoxsa ondan soruşaram ki, Amerika'da uşaqları hansı pulla okudursan? Yaxud kazinoda her gün kimin pullarını qumara qoyursan? Dört tərəfim hamısı lotu potun da. Gerek hamısının ağzına neyse atasan. Gogole, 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 gogole. Durak! Tısam durak. İşlemek lazımdı doktor. İşlemek. Deputatlığa namiz ettiğimi vermişim. Doğrudan. İndi böyle zaman adı. Doktor buyurun. Eyleşin, çay çay. Buyurun, buyurun. Bilirsiniz, ağlıma bir fikir geldi. Siz bize kömək eləyə bilərsiniz. Mən sizə həmişə kömək eləməyə hazıram, buyurun. Yox, şəxsən mənə yox, bizim xəstəxanaya. Mən bizim doğma xəstəxanamıza həmişə kömək eləməyə hazıram. Orada bir doktor Şirinov vardı, indi də oradadır, nə işlə məşğul oldu? İş var ki, məşğul da olsun. Amma çox əclaf adamdır. Siz nə dediniz, mən başa düşmədim. İş var ki, mən xəstəxananı boşaltmışam. Necə yani? Boşaltmışam. Belə. Hamısını bıraktım. Xəstələrə dedim ki, gedin evə. Siz onlara dediniz ki, gedin evinizə? Bəli, dedim, dedim, gedin evinizə. Təsəvvür edirsən. Dəlixana, bomboş. Dəliləri bıraxıblar ki, gedin evinizə. Bəlkə onları məzuniyyətə bıraxmısınız, hə? Burada gülməli nə var ki? Derman yok, deva yok, marice yok. Ben size faciye danışıram. Ama siz
Öyle hey hırıldıyorsunuz. Siz Allah, bağışlayın siz Allah. Öldüm. Ama öz aramızdı o vakit. Beni evimize bırakmadınız ha. Yadınızdadır da. Bir insafınız olsun da. Ah o vakit siz tam muharca kursu keşfemişsiniz. Biz silice bırakabilirdik. Onda zamana da başka zamanıydı. Şimdi tamam değişip. Şimdi bizim sizin kim adamlara ihtiyacımız var. Hastaların da ihtiyacı var. Allah'a da hoş gider. Ahı kim bilmese de Mirzeyev. Siz şimdi bunu bilirsiniz. Sizi başa düşürem doktor. Ama ben size hiç ne vaat edebilmem. Bilirsiniz ben tek değilim. Şeriklerim var. Bir dakika dayanın. Bilirsiniz mi? Biz el ele verip ne yiyebiliriz? Ne yiyebiliriz? Hastahananın birinci mertebesindeki pal paltar otağı yadınıza düşür. O paltar paylayan da aşağıda oturur da. Ha, ne olsun? Ben o kadını yaxşı hatırlıyorum. Səhv eləmirəmsə, oranın uzunluğu təxminən 200 metr olar, hə? Düz deyirəm. Dəyi deyə bilmərəm, amma lazımsa ölçərəm. Nə üçün bəyəm? Mənim əziz doktorum. Biz o otağı yaxşı gəlir mənbəyinə çevirə bilərik. Necə? O xəstəxananın səmti küçəyədir. Deməli, pəncərəni böyüdüb qap eləyirik. Sonrası mənim boynuma. Orada elə bir elitar klub yaradım ki, elə bir sauna açdırım ki, elə bir restoran açdırım ki, gəl görəsən. Ha? Sonra işlərimiz yağ kimi gedəcək. Qaz vurub qazan dolduracaq. Sizin də işiniz ondan ibarət olacaq ki, pulları qamarlayacaqsınız. Necədir? Hə? Mən sizi başa düşə bilmirəm. Axı ora xəstəxanadır, qapalı müəssisədir. Qapısını küçüyə açarıq, olar açıq müəssisə. Yox, bu mümkün deyil. Niyə görə, axı niyə görə? Sizə pul lazımdır. Mən də xəzinənin açarını sizə göstərirəm. Nəyi gözləyirsiniz? Allahdan buyruq, ağzıma quyruq? Yox, indi o zaman deyil. İndi görək özüm qazanasam. Bax, bu yaxınlarda bir kitabxananı kazino elədik. Adını da qoyduq Dostoyevski. Necədir? Əla! Uşaq baxçasında elədiyi restoran. Bunları başa düşdüm. Bəs uşaqlar deyiniz? Uşaqları da göndərdik evlərinə. Eyni ilə sizin kimi. Deyəsən, mən sizə sağlamlıq haqqında arayış verəmdə, görünür yanılmışam. Bir neçə gündən sonra mənə baş çəkin. Yəqin ki, mən sizə yenə lazım olacaq. Doktor, mən varlı adamam. Heç bir şey vecmə deyil. Yaxşısı budur ki, papağınızı qoyun qabağınıza, mənim təklifim var və yaxşı-yaxşı düşün. Ne? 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 Ne?
İyi bitmez. Netice menfi olsa da herhalde neticedir. Bir neçə adam kalıp, onları da bir iki günü tapacağım. Hiç inanmıram ki onları da götürsünler. Yaxşı. Ne inemiyorlar? Herhalde aktarmalıyıq. Başka çaremiz yoktu. Gelmiyorlar doktor. Buyurun. Ha. Müstəntiqin çağırış vərəqəsidir. Her gün birini gönderir. Bəli. Doktor Əliyevdir, bəli. Bilirsiniz, mən yerimdə deyiləm, yerimdə də olmayacağım. Gündə bir kağız göndərir üstümə. Zibir yeşiyi dolub, utanmır bir zəng deyir. Hala, ne oldu size? Doldu, kedele göre. Mina 21'çilere, şarap doldurun, şarap doldurun, şarap doldurun. Şarap, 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 şarap. Eyandaz döşüyün o gelen yere, geysin kadınlar sazın kovkova, geysin rekkavseler havze paltarın, aşağıya göstererek ölkənin varın. Siz necə bilirsiniz? Bu xanımı hara qoyaq? Kapının yanına, küncə. Ha? Bilmirəm. Həsən o burada yaşayır. Polisdən gəldiniz, yoxsa Jekdən? Xeyr. Mən həkiməm. Kimi soruşurdunuz? Ramiz Həsənov. Aaa, Karuza! Karuza! Gözün aydın, qonağın gəlir. Geçin, geçin. Alo? Da? Siz doktor, həmişə siz gələsiniz. Buyurun, buyurun eləşin doktor. Xeyirdir? Heç. Yol keçirdim. Dedim görüm necəsiz. Yaxşı ki, bugün geldiniz doktor. Sabah gelseydiniz bizi burada tapabilmezdiniz. Niye? Beyim giden yeriniz vardı. Siz bildirsiniz. O bitineyle alıp, beni de buradan kovur. Bu hanımı hara koyar. Hara qovur? Bilmirəm. Vallah bilmirəm. Hardadır sənin qohum ağraban? Hanım bəs sənin ailən? Axı bizdə qeyd olunub ki, sənin ailən var, uşaqların var.
Necə deyim doktor? Mən sizin xəstəxanaya düşəndən sonra arvadım çıxıb getdi. Yenə də sağ olsun. Məni küçəyə atmadı. O yaxşı insandır. Vallahi yaxşı insandır. Ümumiyyətlə bizim kimi xəstələrin hamısı yalqızdır. Bu halda biz kimə lazımıq ki? Siz hələ buradasınız. Şərab doldurun, şərab doldurun, şərab doldurun, şərab, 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 şərab. Salam. Salam, sən necəsən? Nə olub sənə? Niyə mənim görüşmürsən? Hə? Axı biz dost olmuşuq. Dayan. Niyə məndən qorxursan? Bu niyə buradadır? Başa düşmürəm. Şəhərdə evi yoxdur. Rayona da getməyə imkan. Dayanın, dayanın, getməyin. İnanın, doktor. Dostlarımız üçün, sizin üçün, palatamız üçün burnumuzun ucu göynüyor. Bizim sizdən başqa heç kimimiz yoxdur, doktor. Doktor, doktor getməyin, xahiş edirəm, yalvarıram, doktor. Bizi yalqız qoymayın. Nə deyirsiniz? Yaxşı, yaxşı. Doktor, xahiş edirik, getməyin də. Zənfaç oynayacaq. Bir dəfə döyülən kimi qorxdun. Əgər belə qorxaqsansa, onda mənə heç lazım deyilsən. Mən özümə görə yox. Sənə görə qorxuram. Bir də sənin xətrinə dəysələr, öldürəcəyəm onları. Heç kəs mənim xətrimə dəymir, başa düşürsən. Onlar mənim qardaşlarımdır. Bəs mən indi neyniyim? Bunları məndən gizlədirdin. Niyə mənə hər şeyi danışmadın? Axı mən sənin üçün yad deyiləm.
Yani bunları başa düşmek o kadar çetindi. Bacarmadım. Ürək eləmirdi. Ben istiyordum ama alınmırdı. Anam ölenden sonra Futbolcularına Finlandiya maçı dışında hiçbir şey düşünmemeleri gerektiğini belirtti. Yapılan antrenmanda Ünal sakatlık geçirirken doktorlar bu futbolcunun önemli bir durumunun olmadığını söylediler. Teknik direktör Mustafa Deniz'e rakibini değerlendirirken Finlandiya günlük maratonundan çıktı. Uşaklar, elinizi yiyin gelin köre yemeye. Tez olun. Körsen, he? Gözün görmür. Bakmak lazımdı. Sen bir buna bak. Benim kaskımın üstünde oturup. Ben onsuz da gecikirem. Görürsen de ne inirsen? Ben onu indici ötülenmiştim. Peşlerden her defa biri çıkarmaya bacarırsan da. Uf. Yurt içinlerde transfer yapılabileceğini açıkladılar. Fatih Terim'in isteği konusunda İstanbul Spor'la Halide Güç ve Safet'le temasa geçirdiğinde sızan bilgiler arasında.
Sen Allah hele yaka dolaşma. Ben işe geç girem, he? Kızdan oynamayacak mı? Demek ki yıllar önce ayaklarından okan bizde oynasaydı futbol hayatı bir tatil dedi. Alman hoca ayrıca Hengen'i kastederek diğer transfer adaydı. Bu nedir bilbil gelirsin? Bir de her an için ayrı ayrı tutaşmalı ya. Olmaz ki hamımız bir yerde oturup çayınızı içesiniz. Ben de adamım akı. Ben sakat değilim. Vallahi Henge gelmiş. Ben başımı götürüp kaçacağım buradan. Hay Allah, bu ne beladır, bu ne derttir ben düşmüş ha? Uş! Yine sen! Hem beşi de seninle tokuşuram. Çok pis alametli. Kimdir ey seher seher kapını sındırır? Öyle bil bu evde ben tek yaşıyorum. Karsa, kapını zengin eşitmirsen, hiç olmasa bir işe yara da. Ne var bu kapını açmağa? Görmüsen hamı telesir, her an öz işi var. Ne kadar demek olar sana? Salam meleçim. Kimi istiyorsunuz? Kazım Veliyev'i. Ayfa! Gözün aydın, hemkarın gelip seni aktarır. Gel gör ne deyir. Ölmedik, bugünü de gördük. Deliler de birbirine konak gedermiş. Bağışı, ben siz diyen hastalardan değilim. Ben hastahananın baş hekimiyim. Aa, buyurun keçin, keçin içeri, keçin, utanmayın. Ben sizi göğde aktarırdım. Yerde düşmüşsünüz elime. Hayır ola. Hayır bu de. Oturup bizim evde. Akşi. Deyin görüm orada delikanadır ya mektep. Belki mekteplerin yay tatilidir he. Deyin görüm onları niye bırakmışsınız eve? Sizden soruşuram, cevap verin. Ben size hesabat vermeye fikrinde değilim. Ben Kazım'ı görmeliyim. Buyurun, kesin aydaşı. O da durma olmaz. Orada kaçtığın olmaz. Yo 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 olmaz. Burada. Burada otur. Kazım diye sen narahat ederim seni. Ne danışırsınız doktor? Onda sözü değilsiniz. Belki bir hadise baş verir. Yok yok. Çıktım öyle hastalara baş çekeyim. Sizin küçeden geçirdim. Dedim bir seni de görüm. Ha. Yakışırsan maşallah. Sağ maşallah. Ne kadar indi? Allah saklasın. Dur, dur. Diş diyan. Diş diyan. Diş diyan. Beni birine mindirecek. Görmüş sen ki evimize hürmetli konağımız gelir. Dur. Uşağıdı da. Değer oyna, oyna da. Gözümüz aydın ki konağım var. Konak da bir konak ola. Can, mama kurban. Mindir, mindir. Mindir, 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 mindir. Uşağım. Bak bile. Ay maşallah. Can, mama seni kurban. Ay beni kurcak bana. Bak ha, uşağım yıkılmasın. Aa, siz. Buyurun. Eyleşin. Böyle tez geleceğinize inanmazdım. Herhalde bizim ruhu hastahaneye hoş gelmişsiniz. İstediğiniz palatada size yer tapabilirik. Yerimiz çoktu.
Mənimlə belə zarafatlar sizə baha başa gələr. Sizin fəaliyyətinizi araşdırmaq barədə prokurorun qərarıdır. Danış olun. Mən belə zarafatları çoxdan təqidmişəm, cənab müstəntiq. Sadəcə olaraq bir psixiatr kimi ruhu xəstələri ilk baxışdan təyin edə bilirəm. Əlvida. Əlvida, yox. Hələlik. Bağışlayın. Sağ ol. Salamat qalın. Sağ. Sağ olun. Sağ olun, doktor. Allah amanında. Sağ olun. Sağ olun, doktor. Bilmirəm. Doktor, ona necə kömək eləyim? Heç nə lazım deyil. Sadəcə olaraq onu sevin. Sevgi bütün xəstəliklərin dərmanıdır. Telefona. Hardandır? İşlendi. Alo? Bəli. Yox. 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 Pencəyimi getir. Yox. Hə. Nə? Hara belə? Nə olub? Asim. Hə.
Benim hesaplamalarım tamamıyla doğrudur. Ben döne döne yoklamışam, hesaplamalarım tamamıyla doğrudur. Tamam, geldi doktor geldi. Tamam.